Bugün Sevil Hüseyinova prezident aparatı karşısına giderek tek adamlık etiraz aksiyası geçirip, vatandaş bildirir ki seyahatiyle bağlı koronavirüs infeksiyasına karşı vaksin vurdurabilmir. Lakin ona hastalığına göre vaksin vurdurabilmediği için her hansı bir senet verilmir. Sevil Hüseyinova aynı zamanda hastalığına göre aylık muavinat almak için Emek ve Əhalinin Sosial Müdafiəsi Nazirliğine müraciət etsə de meselenin həllini tapmadığını bildirir. Təfərrüatlar video reportajda. Ben Hüseyinova Sevil Ağakçı kızı, Sumqayıt şəhərində yaşayam. Mən 11 ildir reumatoid artrit xəstəsiyəm və bunun üçün operativ qərargah, təbib qərar verib ki, ümumiyyətlə insanlara COVID-19-la əlaqəli vaksin vurulur və o xəstə olan insanlara, mənim kimi xəstə insanlara, hansı ki özləri öz göstərişi ilə saytlarda da göstərir, müəyyən dərmanların adı da çəkilib və prizalın ora aid bir hansı ki mən onu içirəm və mütəmadi içirəm. Şəxsən mənə vurula bilməz. Mənə əks göstərici sertifikatı verilməlidir. Hansı ki COVID pasportu deyilən bir şey var. Və bu da mənim kimi xəstələrə deyilməlidir ki, mən ictimaiyyətə çıxabilirim. Mən öz xəstəliyimlə əlaqəli müraciət eləmişəm mart ayında. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ki, mənə xəstəliyimlə əlaqəli mənə pensiya verilməlidir. Mənə ayın 8-i 4-cü ayda etiraz gəlir. Mən onlara yazmışam, onlar mənə yazıb, olmur. Və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi apellyasiya şurasının qəbuluna düşməsi şərt. Bu ayın 26-sında mən ora yaxınlaşmışam. Mənə orada işləyir olan İctimai Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əlillik vermə agentliyi də. İndi orada Anar bəydir, əvvəl Cavid, təzə dəyişiklər üçün ona da xəbər verir. İçəri buraxmırlar. İctimai Əlaqələr Şöbəsinin müdürü var orada. Duran bəy, Süleyman bəy, Aynur xanım. Ancaq vətəndaşları görsəz orada cəmaatın başına nə oyunlar açırlar. Yəni orada o qədər savadsız insanlara bu arayışı verirəm ki, bunu dövlət orqanı mənə verir də. Səhiyyənin şəhər poliklinikası verir. Ayın 9-dan öz qərarlarını yerinə yetirmirlər. Mən iki dəfə Sumqayıt səhiyyəsinə getmişəm. Bunu nəhayət ki mənə veriblər. Amma bunu alır, gedir mənim vəsiqəmi vurur sistemə. Sən bir şeyi mənə ora yükləmə. Sadəcə yəni belə eləyək ki, deməli siz sizə vaksin vurmaq olmaz. Əks təsir var. Bəli, mənə olmalı, sizə sertifikat verilməlidir. Necə ki teybə donanlara. Özləri qərar verib ona. Və bəli. Bunu sizə vermirlər. Nəhayət ki prezident aparatının qarşısına gəlir. Nəinki vermirlər. Sistem işləmirlər. Əmr veriblər, icrasının etdə işləyən yoxdur. O sistemi belə işləmirlər özləri. Onu ora vura bilmirlər. Mən gedirəm, Sumqayıt poliklinikası işləyə bilmir. Vura bilmir onu ora. Qərar verməklə deyil əzizim. Bəs yaxşı mən gedirəm, mən özdə şükür Allaha savadlı bir xanımam. Hər şeyi də çox gözəl də bilirəm. Lazımdır, mən gedmişəm, haqqımı təminat idarəyə buraxmır. Orada görsəz, bilirsiniz, Fatma xanım, nə oyun açırlar. Savad, yəni öz haqqını bilməyən insanlar var. Yəni, yəni insan o münasibəti bəsləməzlər ki, mən həmin günü 26 102-yi yığmışam, dövlət təhlükəsizlik xidmətini yığmışam, hər kəs boyun qaçırdı. Mən kimə müraciət eləməliyəm? Azərbaycan Respublikasının vətəndaşıyam. Hüququmu da bilirəm, haqqımı da bilirəm. Mən yenəməm, gəlmə, prezident mənə sertifikat verməlidir, adama gülərlər. Bu arayış, baxın, Piçay, Sumqayıt şəhərin poliklinikasının, mənim xəstəliyim barədə. Mən nə etmək? İndi bunlar insanı intihara məcbur edirlər. Bu dəqiqə evdən çıxanda 102-ni yığmışam, şəxsən mən. 102-ni yığmışam sizin. Gəlin orada fərqli təməlinizi göstərəcəm. Mən başqa şey, mən intihar eləməliyəm. Ya da ki, gəlməliyəm. Gəlin belə, gəlin belə təməli göstərəcəm, gəlin. Siz prezident mənə sertifikat verməlidir. Gəlin, gəlin belə. Bunu icra olunmalıdır. Mən reumatoid artrit edirəm, 11 ildir prizalon içirəm. Ayın 9-undan apellyasiya qərarında təbib göstəriş verib ki, mən Gəlin, gəlin, mənim köməkdir. O cür necə köməkli göstərə bilərsiniz vətəndaşa polis kimi? Necə məsələn? Mən bu yerdə 102-ni yığıb gəlmişəm, ata. Sizin adınız nədir? Adım Nurlan. Nurlan bəy. Demək, siz polisləri vətəndaşla qarşı-qarşıya qoyulab. Sizlə, siz borcunuz xalqı vətəndaş... Lazım köməkli göstərəcəyiz, axam. Zəhmət olmasa, gəlin. Mən 102-ni yığmışam. Dövlət təhlükəsi 26-sı yığmışam. Bugün 102-ni də yığmışam. 102-ni 26-sı mənə sadəcə mənə qarşıya qoyulab. Bildim, başa düşdüm. Vermir mənə sertifikat və polisi də qoyub ona ki, çağırma. Niyə etdim? Biz sizə lazım köməyi göstərəcəyik. Mən gedirəm, məni qəbul edən. Bildim, lazım köməyi göstərəcəyik. Yəni mən etməliyəm? Biz sizə göstərəcəyik, lazım yerə göndərəcəyik. Gedirəm, sonra qayıtıb, polinklinik ən azından Sevinç xanım bunu eləyib. Bunu bacardığını eləyib. Baxın, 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 baxın
30 yaşında çıxsa tanışır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.